Bakıda Ümum Dünya Antidoping Agentliyinin Təsisçilər Şurasının və İcraiyyə Komitəsinin iclasları öz işinə başlayıb. Tədbirdə Gənclər və İdman Naziri Azad Rəhimov, Agentliyin Prezidenti Craig Reedy, Baş Direktor Olivier Nigli, İcraiyyə Komitəsinin və Təsisçilər Şurasının üzvləri, rəsmilər və digər qonaqlar iştirak ediblər. İclas zamanı ötənin hesabatları dinlənilib. Eyni zamanda 2019-cu ilin noyabrında Polşada gerçəkləşəcək İdmanda Doping Dünya Konferansında Prezident və Vice-Prezident vəzifələrinə seçim qaydaları müzakirə olunub. Şura üzvləri diqqətlərini Ümumdünya Antidoping Məcəlləsi və beynəlxalq standartlara riayət edilməsi ilə bağlı məlumatlara yönəldiblər. Bunun ardınca VADA-nın müstəqil normalara riayət edilməsi komitəsinin rəhbərlərinin çıxışları, riayətlərə əməl edilməsi istiqamətində qəbul edilmiş qərarlar haqqında yeni məlumatlar dinlənilib. Üstəlik iclasda daimi komitə sədrləri tərəfindən maliyyə, idmançılar, səhiyyə, tibb və araşdırma, təhsil və digər sahələrdə görülməkdə olan işlərə baxılıb. Bu onu göstərir ki, Dünya Antidoping Agentliyi bizim tərəfimizdən qısa bir müddətdə Azərbaycanda aparılan antidoping sahəsində işlərdən tam razıdır və onları yüksək qiymətləndirir. Ona görə də ölkəyə belə bir yüksək etimad göstərilibdir. Bütün ən tanımış onların arasında, onların da arasında çoxlu bizim dostlarımız Bakıda səfərdədirlə hal-hazırda və biz inanırıq ki, bu konferans və burada qaldırılan məsələlər gələcəyin idmanı üçün çox vacib olacaq.